Əslinə qalanda çox yaxın bir müddətdə mən düşünürəm ki, bu ən uzağı bir 15-20 gün olar, yəni yəqin ki, artıq mayın 15-indən 20-sindən sonra ağır silahların əhəmiyyətli hissəsi, bir hissəsi düzdür, gəlib istər Amerika tərəfindən göndərilən, istər İngiltərə, istər digər Avropa ölkələri tərəfindən. Artıq onların mayın 15-indən 20-sindən sonra əhəmiyyətli hissəsi gəldiyindən müharibədə sizin özünüz də müşahidə eləyəsiniz, ciddi dəyişiklik olacaq. Mayın 15-dən 20-dən sonra ağır silahların əhəmiyyətli hissəsi gəldiyindən müharibədə ciddi dəyişiklik olacaq. Bu sözləri Kanal 13-ün efirində yayımlanan Rüfət Muradlı ilə açıq söz verilişində Kiyevdən canlı bağlantı vasitəsilə qonaq olan soydaşımız, keçmiş Nəsimi rayon icra başçısı Əli Quliyev deyib. O bildirir ki, baxmayaraq ki, daha əvvəllər bir sıra Şərqi Avropa ölkələrindən Ukraynaya xeyli ağır texnika daxil olmuşdu, lakin artıq Ukraynaya daha çox müasir silahlar verilir və Ukrayna qərb standartlarına uyğun hərəkət edir. Soydaşımız deyir ki, bu silahlanma sayəsində Ukrayna tərəfi iyun ayının əvvəllərində artıq əks hücumlara başlayacaq. Stat, Qərbin verdiyi kəşfiyyat məlumatları əsasında iyun ayından başlayaraq ciddi əks hücumlar olacaq və bu əks hücumların nəticəsi olacaq. Statın sonu. Ona görə ki, Ukrayna Müdafiə Nazirinin bir neçə gün bundan öncə müsahibəsi var idi və o deyir ki, artıq Ukrayna ordusu NATO standartlarına keçəcək. Baxmayaraq ki, bir sıra Şərqi Avropa dövlətlərindən Ukraynaya xeyli ağır texnika, o cümlədən tanklar, haubitsalar daxil olmuşdu. Amma siz təsəvvür eləyin ki, o qədər müasir silahlar və yüksək səviyyəli silahlar, raketlər daxil olur ki, reaktiv yaylım atəşləri daxil olur ki, artıq Ukrayna qərb standartlarına uyğun hərəkət edir və yəqin ki, bu çox hazırlıqlı şəkildə və Qərbin verdiyi kəşfiyyat məlumatları əsasında iyun ayından başlayaraq ciddi əks hücumlar olacaq və bu əks hücumların nəticəsi olacaq. İndiki halda Ukrayna yavaş-yavaş irəli addım atsa da hələ tələsmir, ancaq bu Rus ordusunun qarşısını alır və həlledici zərbəni düşünürəm ki, yəqin ki, artıq iyunun əvvəllərindən, iyunun 10-undan sonra biz daha ciddi hadisələrin şahidi olacağıq və Ukraynanın uğurlarını gözləyəcəyik.